Oğlaq bürcü 2026-cı il üçün ən düz proqnoz. Ümumi baxış 2026 oğlaqlar üçün sabitlik, məsuliyyət və şəxsi uğur ili olacaq. Bu il planlı və fokuslanmış hərəkət sizi həm karyerada, həm də şəxsi həyatda irəli aparacaq. Ulduzlar sizə iradə, səbir və strateji düşüncə enerjisi verir. Karyera və iş həyatında yüksəliş və sabit mövqe gözlənilir. Yeni vəzifələr, layihələr və ya rəhbərlik imkanları ortaya çıxa bilər. İlin əvvəlində zəhmət və planlama mərhələsi, sonrakı aylarda isə nailiyyətlər görünəcək. Komanda işi və əməkdaşlıqda diqqətli olmaq vacibdir. Düzgün ünsiyyət sizi uğura aparacaq. Qısa məsləhət. Hər işinizi planlı və məsuliyyətlə idarə edin. Ani qərarlar sizi geri sala bilər. Maliyyə vəziyyəti. Gəlirlər sabit və artan olacaq. Uzun müddətli investisiyalar üçün əlverişli dövrdür. Daşınmaz əmlak və təhlükəsiz investisiya sahələri uğurlu olacaq. Eyni zamanda xərcləri nəzarətdə saxlamaq vacibdir, xüsusilə ilin ikinci yarısında. Qısa məsləhət, pul axınını izləyin, qənaət və planlı sərmayə ilə gələcəyinizi gücləndirin. Sevgi və münasibətlər. Sevgi sahəsində sabitlik və dərin münasibətlər önə çıxır. Subay oğlaqlar üçün ilin ortaları ciddi və uzun müddətli münasibətlər üçün əlverişlidir. Münasibətdə olanlar üçün bu il ortaq məqsədlər və sadiqlik əsas olacaq. Ailə həyatı harmoniya ilə inkişaf edəcək, ev və uşaqlar ilə bağlı xoş xəbərlər ola bilər. Qısa məsləhət, münasibətlərdə dürüstlük və səbr önəmlidir. Qarşılıqlı hörmət və dəstək sizi daha da yaxınlaşdıracaq. Sağlamlıq və ruh halı, fiziki və ruhi sağlamlıq üçün balans vacibdir. Stres və yorğunluğu azaltmaq üçün nizamlı idman və təbiətdə vaxt keçirmək faydalıdır. Yuxu rejimi və düzgün qidalanma sağlamlığınızı qoruyacaq. Qısa məsləhət, özünüzə diqqət edin. Həm bədən, həm də ruh üçün bərpa vaxtı ayırın. Qısa məsləhət 2026 oğlaqlar üçün sabitlik, məsuliyyət və strateji irəliləyiş ilidir. Planlı olun, əzminizi və bacarıqlarınızı düzgün yönləndirin. Nəticədə həm şəxsi, həm də professional həyatda uğur qazanacaqsınız. İstəyirsiniz